Hörmətli Qazaxıstan Respublikasının Prezidenti, hörmətli həmkarlar, ilk növbədə zirvə görüşünün keçirilməsi ilə bağlı irəli sürdüyü təşəbbüsə görə Nursultan Abişoviç Nazarbayeva təşəkkürümü bildirmək istəyirəm. Nursultan Abişoviç Nazarbayev Türk Şurasının fəxri sədri kimi çox fəal iş aparır və bu sammitin keçirilməsi onun bariz nümunəsidir və bunun təsdiqidir. Bugünkü zirvə görüşü Bakıda 2019-cu ilin oktyabrında keçirilmiş zirvə görüşündən sonra ikinci zirvə görüşüdür. Bir il əvvəl, keçən ilin aprel ayında Bakıda Azərbaycanın təşəbbüsü ilə COVID-19-a həsr edilmiş zirvə görüşü keçirilmişdir. Və bu özlüyündə bir göstəricidir. Göstərir ki, zirvə görüşləri müntəzəm olaraq keçirilir və əlbəttə ki, üzv ölkələr arasındakı birliyə bunun çox böyük müsbət təsiri vardır. Bu ilin sonunda Azərbaycan Türk Şurasındakı sədrliyini qardaş Türkiyə təhvil verəcək və Türkiyədə keçiriləcək rəsmi zirvə görüşündə Azərbaycan sədrliyi dövründə gördüyü işlərlə bağlı məlumat verəcəkdir. Bugün isə fürsətdən istifadə edərək ikinci Qarabağ müharibəsi haqqında məlumat vermək istərdim. Bildiyiniz kimi 30 ilə yaxın müddət ərzində Ermənistan Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan ərazilərini işğal altında saxlayırdı. Bu işğal nəticəsində torpaqlarımızın təxminən 20% Ermənistan tərəfindən zəbt edilmişdir. 1 milyondan çox azərbaycanlı öz doğma torpağından didərgin salınmışdır, qaçqın, köçkün vəziyyətinə salınmışdır. Xalqımıza qarşı etnik təmizləmə siyasəti aparılmışdır. Ermənistan Azərbaycana qarşı soyqırımı törətmişdir. 92-ci ildə törədilən Xocalı soyqırımı nəticəsində 600-dən çox günahsız dinç insan vəhşicəsinə öldürülmüşdür. Onların arasında 106 qadın, 63 uşaq vəhşicəsinə qətlə yetirilmişdir. Beynəlxalq təşkilatlar Azərbaycan mövqeyini daima dəstəkləyiblər. Ancaq bu dəstəyin praktiki həyatda o qədər də böyük əhəmiyyəti yox idi, çünki məsələ öz həllini tapmırdı. BMT Təhlükəsizlik Şurası dünyanın ali beynəlxalq qurumu 4 qətnamə qəbul etmişdir və bu qətnamələrdə erməni silahlı qüvvələrinin işğal edilmiş torpaqlardan dərhal tam və qeyd şərtsiz çıxarılması tələb edilirdi. Bu qətnamələr 1993-cü ildə qəbul edilmişdir və icrasız qalmışdır. Digər beynəlxalq təşkilatların qərar qətnamələri Azərbaycanın mövqeyini dəstəkləyirdi və bunun çox böyük siyasi və hüquqi mənası var idi. Halbuki, real, praktiki müstəvidə məsələnin həllinə xidmət etmirdi. ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, Avropa Şurası Parlament Assambleyası və digər təşkilatlar Azərbaycanın haqlı mövqeyini müdafiə etmişdilər. 1992-ci ildə məsələnin həlli ilə bağlı ATƏT-in Minsk qrupu yaradılmışdır və 28 il ərzində fəaliyyət göstərsə də nəticə olmamışdır. Minsk qrupunun nəticəsi sıfıra bərabər olmuşdur. Halbuki Minsk qrupuna həmsədlik edən ölkələr dünyanın aparıcı ölkələridir, nüvə dövlətlərdir, BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir və əlbəttə ki, Ermənistana qarşı işğalla bağlı ciddi təzyiq göstərilsəydi və Azərbaycandan tələbi nəzərə alınıb sanksiyalar tətbiq edilsəydi, məsələ çoxdan sülh yolu ilə öz həllini tapa bilərdi. Əfsuslar olsun ki, bu baş vermədi. Əksinə, məsələnin dondurulması istiqamətində addımlar atılmışdır.
Ermənistan faktiki olarak danışıqlardan imtina etmiştir. Eğer evvelki illerde danışıqların imitasiyası ile meşgul idisə, son 2-3 il ərzində faktiki olarak açıq, nümayişkaranə şekilde bildirirdi ki, bir qarış torpaqda Azərbaycan torpağı Azərbaycana qaytarılmayacaq. Bundan əlavə, Ermənistan rəhbərinin məsuliyyətsiz və təhribat xarakterli addımları, bəyanatları faktiki olarak danışıqları mənasız etmişdir. Ermənistan rəhbəri 2 il bundan əvvəl bildirmişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Təbii ki, bizim buna cavabımız oldu və ən ciddi cavab döyüş meydanında verildi. Ancaq bu özlüyünü də göstərir ki, Ermənistan rəhbərliyi məsələni həll etmiş hesab edildi və torpaqları geri qaytarmaq istəmirdi. Ondan başqa Ermənistanın keçmiş müdafiə naziri, hansı ki hərbi məğlubiyyətdən sonra vəzifədən azad edildi, Azərbaycanı yeni müharibə ilə hədələyirdi. Amerika'da olarken Ermeni diaspor təşkilatları ile görüş esnasında bəyan etmiştir ki, Ermenistan yeni torpaqlar uğrunda yeni müharibə hazırlaşır. Bu faktiki olarak Azerbaycan'a karşı edilen çok ciddi, təhribat xarakterli bir addım idi. Bizi hədəliyən keçmiş müdafiə naziri indi hərbi məqlubiyyətə görə vəzifədən uzaqlaşdırıldı. Digər təhribat xarakterli addımlar arasında qədim Azərbaycan şəhəri olan, bizim mədəni paytaxtımız olan Şuşa şəhərində qanunsuz xunta rejiminin, keçmiş Dağlı Qarabağ rejiminin başçısının and içmə mərasiminin keçirilməsi. Bu Azərbaycan xalqına edilən təhqir idi. Şuşa şəhərinə qondarma Dağlı Qarabağ Respublikasının qondarma parlamentinin köçürülməsi və parlament üçün binanın inşa edilməsi, bu bina indi məhv ediləcək, yıxılıb söküləcək. Ancaq bu addım da təhribat xarakterli addımdır. Yəni bütün bu addımlar göstərirdi ki, Ermənistan bizi təhribata çəkir, bizdən sərt reaksiya gözləyir və ondan sonra günahı bizim üstümüzə yıxıb yenə də məsələni bundan sonra da 30 il uzatmaq istəyir. Biz təhribata uymadıq, biz özümüzü təmkinlə apardıq, bütün beynəlxalq hüquq norma və prinsiplərə uyğun şəkildə apardıq və belə olan halda Ermənistan keçən ilin yayında bizə qarşı hərbi təhribat törətdi. Ermənistan-Azərbaycan dövlət sərhədində bizim mövqelərimiz ateş altına düşdü. Ermənistan hərbi birləşmələri bizim sərhədimizi keçmə cəhdi göstərdi. Bir neçə hərbçimiz həlak oldu və biz onlara layiqli cavab verdik və onları geri oturtduq. Ancaq Ermənistan-Azərbaycan dövlət sərhədini biz keçmədik. Bir neçə gün davam edən hərbi toqquşma dayanmışdı, çünki bizim Ermənistan ərazisində müharibə aparmaq niyyətimiz yox idi. Halbuki istəsəydik, rahatlıqla Ermənistan ərazisinə daxil ola bilərdik. Ondan bir ay keçəndən sonra, avqust ayında yeni bir təhribat törədilir və diversiya qrupu göndərilir Azərbaycana. Və diversiya qrupunun rəhbəri saxlanıldı və ifadə verdi ki, o terror aktları keçirmək üçün Azərbaycana göndərilmişdir və bu növbəti təhribat idi. Və nəhayət, sentyabrın sonlarında bizim hərbi mövqelərimiz və yaşayış məntəqələrimiz artilleriya atəşinə məruz qalmışdır və bunun nəticəsində bir neçə hərbiçi və bir neçə mülki şəxs həlak olmuşdur. Biz təbii olaraq buna adekvat cavab verərək əks hücum əməliyyatı keçirib düşməni layiqincə cəzalandırdıq. 44 gün ərzində davam edən 2-ci Qarabağ müharibəsi Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Müharibə dövründə 300-dən çox şəhər və kənd
döyüş meydanında azat edildi. Noyabr'ın 8'inde bizim tarihi şehrimiz olan Şuşa şehri işgalçılardan azat edildi ve Ermenistan mecbur oldu kapitülasyon aktına imza attı. Ve Noyabr'ın 9'undan 10'una geçen gece Azerbaycan ve Rusya prezidentleri ve Ermenistan başnaziri beyanat imzalayıblar. Bu beyanat esasında bizim diğer rayonlarımız artık siyasi yollarla Azerbaycan'a kaytarıldı. Böylelikle mesele hərbi siyasi yollarla həll olundu ve artık tam eminlikle demek olar ki Dağlı Qarabağ meselesi, Dağlı Qarabağ münaqişəsi öz həllini tapmıştır. Ve Dağlı Qarabağ adında hal-hazırda her hansı bir ərazi vahidi yoxdur. Azerbaycan bu meseleni həll edib, tarihi zəfər əldə edib və bugün dağıdılmış ərazilərdə bərpa işləri başlayır. Biz müharibənin ilk günündən qardaş Türkiyədən böyük dəstək aldıq. Mənim əziz qardaşım Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan sentyabrın 27-sində müharibə başlanan gün açıq şəkildə Azərbaycana dəstək ifadə etdi. Bu siyasi və mənəvi dəstəyin çox böyük əhəmiyyəti var idi. Aziz kardeşim bildirmiştir ki Azerbaycan yalnız değil, Türkiye Azerbaycan'ın yanındadır. Ve elbette ki bu çok ciddi mesaj idi, ciddi signal idi. Ve bu bize imkan verdi ki əks hücum əməliyyatı uğurla keçirək, imkan verdi ki her hansı bir kənar qüvvə məsələyə müdaxilə etməsin. Ve mən həmişə demişdim ki əgər xarici müdaxilə olmasa Azerbaycan Dağlı Qarabağ məsələsini qısa müddət ərzində həll edə bilər və belə də oldu. Və bu dəstəyə görə qardaş Türkiyə və onun hörmətli Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğana dərin təşəkkürümü bildirmək istəyirəm. Və müharibə dövründə Prezident Erdoğanın və Türkiyənin digər rəsmi şəxslərinin çoxsaylı bəyanatları, müxtəlif dövrlərdə çoxsaylı bəyanatları məsələnin həllində xüsusi və önəmli rol oynamışdır və məni və Azərbaycan xalqını Şuşanın azad olunması ilə əlaqədar ilk təbrik edən Prezident Rəcəb Tayyip Erdoğan olmuşdur. Noyabrın 8-də bu təbriki bizə çatdırmışdır. Türk Şurası sentyabrın 28-də müharibədən bir gün sonra Azərbaycana dəstək xarakterli açıqlama vermişdir və ondan sonra müharibə dövründə bir neçə dəfə buna oxşar açıqlamalar vermişdir və Türk Şurasına biz təşəkkürümüzü bildiririk. Digər beynəlxalq təşkilatlar, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı bizə öz siyasi dəstəyini göstərmişdir. Azad edilmiş torpaqlarda hər şey dağıdılıb. İndi jurnalistlər oraya gəlir, diplomatlar deməli səfərlər edir və görürlər ki, şəhərlər dağıdılıb, evlər dağıdılıb, kəndlər dağıdılıb, tarixi abidələrimiz dağıdılıb və Ağdamı bugün xarici və yerli jurnalistlər Qafqazın Hirosiması adlandırıblar. Füzuli şəhəri işğaldan azad olunandan sonra bu şəhərdə bir salamat bina qalmamışdı ki, o binanın deməli damında Azərbaycan bayrağı qaldırılsın. Ermənilər bütün şəhərlərimizi məhv ediblər. Bütün tarixi abidələrimizi məhv ediblər. Qəbristanlıqları şumlayıblar. Qəbirləri dağıdıblar. 60-dan çox məcidi dağıdıblar. Və yarımçıq sökülmüş məcidlərdə inək və donuz saxlayıblar. Bu video kadrlar internetdə vardır. Yəni bu bütün müsəlman aləminə qarşı təhqirdir, cinayətdir və bütün dünya artıq bunu görür və görməlidir. Və biz öz tarixi missiyamızı icra etdik. Erməni faşizmini məhv etdik. Hal-hazırda bərpa işləri başlanıb, start verilib. Müharibədən sonra minalarda
bir çox Azərbaycanlı mülki şəxs və hərbiçi həlak olub, yaralanıb. Ermənistan bu günə qədər bizə mina xəritələrini vermir və bu növbəti hərbi cinayətdir. Ona görə minalardan təmizləmə işi daha çox vaxt aparacaq və bu işlər başa çatmadan əlbəttə ki, bir köçkün, qaçqın soydaşlarımızı o torpaqlara qaytara bilmirik. Müharibə başa çatdı, münaqişə tarixdə qaldı və yeni imkanlar yarandı. Onların arasında ən hesab edirəm ki, vacib imkan nəqliyyat imkanlarıdır. Bugün biz artıq çox fəal Zəngəzur dəhlizi üzərində çalışırıq. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünki əgər xəritəyə baxsaq, görərik ki, sanki bizim bədənimizə xəncəl saplanmışdır. Türk dünyası parçalanmışdır. İndi Zəngəzur, qədim Azərbaycan torpağı olan Zəngəzur, Türk dünyasının birləşməsi rolunu oynayacaq. Çünki Zəngəzurdan keçən nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. O cümlədən Ermənistan üçün. Ermənistanın hal-hazırda onun müttəfiqi olan Rusiya ilə dəmir yolu əlaqəsi yoxdur. Azərbaycan üzərindən bu dəmir yolu əlaqəsi yarana bilər. Ermənistanın onun qonşusu olan İranla dəmir yolu əlaqəsi yoxdur. Naxçıvan vasitəsilə bu dəmir yolu təmin edə bilər. Azərbaycan, Naxçıvan, Muxtar Respublikası, Türkiyə ilə birləşir, Orta Asiya, Avropa ilə birləşir. Yəni yeni nəqliyyat dəhlizi yaranmaqdadır və artıq Azərbaycan bu işlərə start verilmişdir. Tərəfdaş ölkələr də əminəm ki, bu imkanlardan istifadə edəcəklər. Mən öz çıxışımı yekunlaşdırmaq istəyirəm, yenə də demək istəyirəm ki, mən öz çıxışımı bu məsələyə həsr elədim. Bu təbiidir, çünki dost ölkələrin rəhbərləri məsələnin mahiyyətini dərindən bilməlidirlər. Və ümid edirəm ki, növbəti canlı təmaslar əsnasında daha geniş formatda bu məsələni biz müzakirə edəcəyik. Əminəm ki, Türkiyədə keçiriləcək zirvə görüşündə biz hamımız canlı olaraq iştirak edəcəyik və həm orada görülmüş işlərlə bağlı bir sədr kimi məlumat verəcəyik, həm də ki, gələcək planlar haqqında danışacağıq. Diqqətinizə görə təşəkkür edirəm.